Bu moda şousunun məqsədi əlilliyi olan şəxslərin modada olan təmsilçiliyini artırmaqdır. Onların geyim perspektivindən geyim problemlərini göstərməkdir. Həmçinin də bu problemə bizim hazırladığımız alternativ həll yolunu insanlara təqdim etməkdir. İnkluziv festivalı Azərbaycanda əlilliyi olan şəxslərin mediada və fəşn sahəsində təmsilçiliyini artırmaq üçün bizim təşkil etdiyimiz bir tədbirdir. Bu festival dekabr ayının ilk həftəsində baş tutur. Çünki dekabrın 3-ü Beynəlxalq Əlilliyi olan Şəxslər Günüdür və simvolik olaraq biz bu dövrdə, bu həftədə müxtəlif sahələrdə əlilliyi olan şəxslərin perspektivini və onların problemlərini təmsil etməyə çalışırıq. Biz İnkluziv festivalı çərçivəsində bir neçə tədbir keçirdəcəyik. Bunların əksəriyyəti onlayn seminarlardır və vebinarlardır. Hansı ki, əlilliyi olan şəxslər, əlillik sahəsində çalışan aktivistlər, əlillikdən başa çıxan digər ekspertlər bu mövzu ilə bağlı mainstream medianın çox müzakirə eləmədiyi, diqqətdən kənarda qalan, daha dərin və daha marjinal mövzulara toxunaraq əlilliyi olan şəxslərin həmin sahələrdəki həm perspektivini göstərir, həm orada görünməyən problemlər varsa, onları işıqlandırmağa çalışır, həm də çox danışılan problemlərin daha detallı, daha spesifik, daha akademik tərəfdən yanaşaraq onları araşdırmaçılar üçün, sahibkarlar üçün, aktivistlər üçün daha əlçatan formaya gətirir. Bu festival çərçivəsində biz həm də əlilliyi olan şəxslər üçün fashion show keçirdəcəyik. Bu moda şousunun məqsədi əlilliyi olan şəxslərin modada olan təmsilçiliyini artırmaqdır. Onların geyim perspektivindən geyim problemlərini göstərməkdir. Həmçinin də bu problemə bizim hazırladığımız alternativ həll yolunu insanlara təqdim etməkdir. Bildiyiniz kimi biz bunu bir dəfə artıq eləmişik və yenidən dekabr ayının 3-də daha peşəkar, daha irəli səviyyədə təqdim eləyəcəyik bizim hazırladığımız geyimləri. Əlilliyi olan şəxslər üçün moda şousunun keçirilməsi həm də ona görə vacibdir ki, bu əlilliklə bağlı yaranan, bədənlə bağlı olan kompleksləri, gözəlliklə bağlı olan standartları, əlilliyi olan şəxslərin öz əlilliklərinə görə digər insanlar tərəfindən stigmalaşdırılmasına qarşı çıxmaqdır və etiraz eləməkdir. Bizim modellərimizin hər birinin əlilliyi var. Onlar buna baxmayaraq podiuma çıxırlar, əlillik əsaslı ayrı-seçkiliyə, əlilliyə görə yaranan stereotiplərə və stigmalara qarşı çıxırlar və bütün insanlara belə bir bəyanat verirlər ki, onların əlillikləri onları heç də digər insanlardan geri salmır, əksinə onları gücləndirir. Və bu fashion show təbii ki, əlilliyi olan şəxslərin birbaşa iştirakı ilə hazırlanır. Ümumiyyətlə əlilliyi olan şəxslər üçün məhsullar hazırlayanda və hansısa bir əlilliklə bağlı tədbir keçirdəndə standart yanaşma əlilliyi olan şəxslərin orada birbaşa təmsilçiliyindən keçir. Bizdə də bu belədir. Bizim nəinki geyimlərimiz, həm də moda şousunun strukturu, onun başlanğıcı, sonu, orada göstərilən şou birbaşa əlilliyi olan şəxslər tərəfindən hazırlanır və onlar məsələn öz fikirləri ilə, öz məsləhətləri ilə geyimlərin hazırlanmasında, geyimlərin dizayn olunmasında, onların tikilməsində iştirak edirlər. Şounun keçiriləcəyi yer barədə fikir bildirirlər. Podiumun qurulması, həmin bu keçirilən məkanın əgər uyğun deyilsə əlilliyi olan şəxslərin ehtiyaclarına uyğunlaşdırılması, orada hər növ əlilliyə uyğun lazım olan həmin bu tələblərin təmin olunmasına qədər hər şey nəzərə almağa kömək edirlər. Çünki İnkluziv festivalı və bu festival çərçivəsində keçirilən tədbirlər bütün insanlar üçün əlçatan olmalıdır və heç bir şəkildə hansısa bir əlilliyə görə ayrı-seçkilik yaratmamalıdır və ya kiminsə əlçatanlığı ora az olmamalıdır, belə deyək. Bu fashion showda biz əlilliyi olan şəxslər üçün hazırladığımız 30 geyimi təqdim eləyəcəyik. Bu geyimləri 10 nəfər əlilliyi olan model, hansı ki bizim keçən fashion showda da iştirak edirdi, bu dəfə də iştirak edir. Həm də bizə yeni qatılan modellər var. Onlarla birlikdə nümayişini keçirdəcəyik, göstərəcəyik qonaqlara. Əlilliyi olan şəxslər üçün geyim hazırlamağın əsas sosial təsirlərindən biri də bu hazırlanan məhsulların və bizim fashion showda təqdim eləyəcəyimiz geyimlərin əlilliyi olan şəxslərə həm vaxt, həm də enerji qənaət etmələrinə kömək eləyəcək. Bundan əlavə, həm də əlilliyi olan şəxslərin
geyim sənayesində təmsilçiliyini artırır. Hansı ki, bu dəqiqə bu çox aşağı səviyyədədir və biz digər geyim istehsalçılarına, dizaynerlərə, dərzilərə və geyimlə məşğul olan hər bir insana artıq bu problemi çatdırırıq və onlar da başa düşürlər ki, əlilliyi olan şəxslərin xüsusi ehtiyacları var və bütün geyim məhsullarında, nəinki geyim məhsullarında, digər səviyyələrdə də, amma konkret, spesifik olaraq geyim sənayesində bu ehtiyaclar nəzərə alınmalıdır. Həmçinin biz insanların əlillik, cəmiyyətin digər fərdlərinin əlillik barədə olan fikirlərini də dəyişdiririk və mümkün olan ayrı-seçkiliyi, mümkün olan stereotipləri aradan qaldırmağa xidmət edirik. Bu məqsədə dəstək olmaq istəyən izləyicilərimizi dekabr ayının 3-də Beynəlxalq Əlilliyi olan Şəxslər Günü münasibəti ilə keçirəcəyimiz Fashion Show-ya dəvət edirəm. Fashion Show Hyatt Regency otelində axşam saat 7-də keçiriləcək və bizi izləyən dəyərli əkinçi izləyicilərinə xüsusi endirim eləyəcəyik. Ona görə sadəcə bir mesaj yazmaq və əkinçidən tədbirə gəldiyinizi qeyd eləmək kifayətdir. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.